arasında bizi izleyen değerli izleyiciler. Bugün tabii ki sualtı verilişinde yine çok maraqlı günlerden bir yaşanacak. Çünkü artık anonslarımızı izlediniz ve anonslarımızdan bilirsiniz ki bugün mühteşem konaklarımız var ve gelin ansambulu ürəkdən alqışlayaq. Əhvalımız her zaman yüksək olsun, günümüz uğurlu olsun ve biz de bugün elimizden gelen edirik ki siz gözəl dinçələsiniz, gözəl zövq alasınız verilişimizdən. O da ki zaman vaxt itirmədən istərdim ki elə bax bu gürültülü alqışlarınızla özünə məxsus ritmləri ilə seçilən, her zaman özünə məxsus bir ritmi var. Hər zaman özünə məxsus bir musiqi dünyası var və ümumiyyətlə təpədən dırnağa qədər çox-çox istedadlı və mən deyərdim ki, qeyri-adi bir sənətçini sizə dəvət edəcəm. Qeyri-adiliyi nədədir, o haqda danışacağıq, amma məhz bütün mən deyərdim ki, təpədən dırnağa musiqidən, o ritimdən, ən çox da ritimdən belə deyək, deyilib ki, indi dəvət edəcəm sənətçimiz yorulub. Alqışlarınızla Cavad Rəcəbovu dəvət etmək istəyirəm. Hoş gəldiniz. Yeah.
senin toyun. Toyun, toyun, toyun. Bugün senin toyun. Hamur desin yüreğden mübarekti toyun. Mübarekti toyun. Ay mübarekti toyun. Mübarekti toyun. Aynen hanım. Çoxdan arzu edirdim ki. Bəli. Mən sizin verişə dəvət. Ay nə gözəl. Ürəyinizə xəbər vermişəm. Mən sizi sevirəm. Bayram bayramlara qarşı bax. Qoy məlumat üçün deyim ki, ayın 20-sində mənim yubileyim. Bəli, onu bilirəm artıq. Deməli bizim hörmətli icra başçımız. Aha. Etali mərim Qaraşov Allah can sağlığı versin. Lənkəranın icra başçısı. Bəli. Bəli. Mənim Allah yubileyimi ayın 24 ayın 22-sində təntənələ sürətli keçirəcək. Buradan təşəkkür edirəm. Təşəkkür edirəm. Mən də öz adımdan təşəkkür edirəm. Günü gündən Lənkəranımız da çiçəklənir, gözəlləşir. Canım bölgəmiz ümumiyyətlə çox gözəlləşir. Və Lənkəran da xüsusi olaraq. Cavabəlim, gördünüz sizin iç təqdim elədim. Maşallah. Amma bilirsiniz nəyə görə? Maşallah görə demirəm. Həqiqətən bu ritim ki var sizin ruhunuzda, sizin yəni hər ritmədə elə bir reaksiya göstərirsiniz. Mən ümumiyyətlə alışmışam ki, uşaqlıqdan sizi izlədiyim zaman o ritmlərə olan reaksiyanızı... Nana xanım, qoy deyim ki, bəli. Bax, gözəl ansambl bu dəyləşib canlı. Bəli. Mənim canlı ifalarım da bəli. İnşallah olacaq. Bəli. Və nağarada da bir balaca ifa edəcəm. Amma əsas söhbətimiz qaldı ki, mən ansamblimdən gələcəm bura inşallah. Onda da ritim blokumdan bir yerdə. Bəli. Maşallah, yaxşı sözün əsr mənasında gözəl bir şov yaradacağım burada inşallah. Cavab elə. Ümumiyyətlə, neçə il bundan öncə o aparaturan evinizdə qurmuşdunuz siz? Neçənci il idi o? Vallahi. Hələ heç kimdə aparatura yox idi da. Qoy məlumat üçün deyim də. Nana xanım, mən uzun illərdir bu sənətdəyəm. Yəni İki məktəb qurtarmışam. Mədəni Maris Texnikumu. Sizin özünüzün şəxsin, sizin üçün gözəl bəstəkarlar mahnılar yazıblar. Gülara xanım, Əliyevanın Danlıqızı instrumental ansamblinin solisti olmuşam. Radionun qızıl fondunda mənim haqqımda sənədli film var. Və mənim bəstəkar mahnılarım, xalq mahnılarım dillər əzbəridir. Bəli. Hələ o dövrlərdə, 75-80-ci illərdə mən DJ-li o vaxt edirdim. Onda, DJ, hələ neçir bundan qabaq. Ay ansambl, mənim əzizlərim. DJ haçan yaranıb? 2000-dən bu yana da, mən isə bunu görürsün. O vaxtlar yaratmışım. Hələ o vaxtlar hələ sözün əsl mənasında öz səsimi şərq orkestrini əlavə edirdim. Məsələn, Ümi Gülsümün simfonik orkestrinə öz səsimi əlavə edirdim. Mən 75-dən danışıram, 70-ci illərdən. Sonra Raskapurun avara mahnısını hələ mən o vaxtlar hələ avara mahnısı o çıxan dövrdə o var eləyəcəyəm. Aa, indi eləyəcəyəm. Aha. Avaram avaram ya gər cismihum asman da taram avaram आवाराहूं कर पार नहीं संसार नहीं मुझसे किसी को प्यार नहीं इंसान न अगर जान दगर क्या प्यारा हूं आवाराहूं आवाराहूं Söyle taliyine karayam Avarayam Avarayam Çok sağ olun. Bir daha
xoş gəldin Cavad müəllim. Təbii ki, sizə bu gözəl ifalarınızı eşidəcək və növbəti qonağımızı dəvət etmək istəyirəm. Bilirəm ki, son zamanlar məhz bu mahnını həddindən artıq sevirsiniz. Var dürəniz istəyir. Yenə də daha çox sevməyə başlamışsınız. Çünki həqiqətən onun təqdimatında da bambaşqa bir gözəliyə qovuşdu o mahnı. Beləliklə, Arzu Qarabağlı gəlir ağzınızda alqışlarınızla. Gül ötən eşkin.
xanım. Çox sağ olun, çox təşəkkür edirəm Nanə xanım. Sabahınız xeyirli olsun Sabahınız deyirəm. Sabahınız xeyir olsun. Mən ilk öncə sizi salamlayıram, gözəl musiqiçilərimizi salamlayıram. Cavad müəllimi salamlayıram və əlbəttə ki, siz başda olmaqla bütün Show ATV-nin bütün kollektivinə təşəkkür edirəm. Mən ümumiyyətlə bir şey söyləyəm. Bu mahnı son zamanlar sizin fanınıza çox-çox sevilirdi onsuz da. Amma yenə də görürsünüzmə, verilişdən öncə mən sizdən soruşdum ki, nə yaxşı bu mahnıya müraciət etdiniz. Və söyləyəm ki, yəni radiolarda da tez-tez eşidirəm bu mahnını. Bəli, radiolarda, efirlərdə səslənir mahnı. Baloğlan müəllimin mahnısıdır. Allah can sağlığı versin, salamlayıram. Sözləri Ələmdar Quluzadə. Düşünürəm ki, yəni mənim öz seçimimdir bu mahnı və düşünürəm ki, uğurlu alınıb. Bəli. Bir maraqlı bir məsələ var ki, bugün sizdən çox maraqlı muğamlar da işləyəcək. Sizin gözəl səsinizdə, sizin gözəl avazınızda. Sizə aid çox gözəl bir sujetimiz də var. Əslində, Arzu Qarabağlını biz tanıyırdıq efirlərdən, mən şəxsən. Tamaşaçılar bilirlər, mən heç vaxt yalan danışmıram. Və həyatda ilk görüşümüzdür sizinlə. Bəlkə haradasa üzrə gələrik, mən belə bilməmişəm, siz sənətçisiniz. Amma bugün mən sizi, sənətinizi izlədim, nə qədər, yəni dinlədim sinifanızda mahnılar. Niyə siz bu qədər gec səhnəyə gəlmişsiniz? Bunu öyrənə bilərəm mən indi. Əslində, gec səhnəyə gəlməmişəm. Yəni, profesional efir məkanına ola bilsin gec gəlmişəm. Amma, yəni, musiqi ilə məşğul olmağım mənim çox... Çox illər öncədir. Amma çətindir mi, yəni ki, çətin oldu mu, yəni gəlib artıq səhnəyə ki? Bir də var çətindir, bir də var çox çətindir. Çox çətindir. Bu haqda danışacaq bugün. Təşəkkür edirəm, bir daha xoş gəldiniz verilişimizə. Hürmət tamaşaçılar, bugün olduqca çox maraqlı bir gün və olduqca gözəl bir qonaqlarla sizin verilişimizdəyik və indi birazdan Şəbnəm Tovuzlu da gələcək. Bugün bir sürpriz də var bizdə burada. Diqqətiniz odur ki, bizdə olsun. Bugün sizin ifanızı bir çox mahnılar, nəğmələr eşidəcək. İlk mahnı kimdən idi? Kimin bəstəsi idi? Cavid. Sizin oğlunuz. Cavid oğlun. Aranjiman da Cavid. Cavidi buradan salamlayırıq. Cavid mənim çox yaxşı oğlu var. Demək istəyirəm ki, Cavidin maşallah. Musiqiçilər tərəfindən çox sevilir. Onun xit mahnıları çoxdur. Ən görkəmli müğənnilərimizlə işləyir. Xalq artistlərimizlə, əməkdar artistlərlə. Son... Xumar xanımsın. Bəli, bəli. Xumar xanımı da buradan salamlayırıq. Gözəl bir mahnı yazıb bir həftə bundan qabaq. O da hind mahnısıdır. Çox gözəl alınır. Bəli, bəli. Xumar xanım hind mahnısı oxuyacaq. Bəli, ondan qabaq, deməli, Bahar Ətkızı üçün gözəl bir mahnı aranjiman edib. İndi göz qabağında da canlı. Yəni Xumar xanım hind mahnısı mı oxuyacaq? Hind ritimlərdir yoxsa? Yox, hind mahnısıdır. Xumar xanım, gözləyirəm o hind mahnısıyla siz şu atı belişində. Nəşə Qarabəcək o vaxt oxuyur. Onu götürdülər yeni aranjimanda. Çox gözə uğurlu. İnşallah bir-iki günə. Bayram üçün. Səvir edirəm nə qədər gözəl bir mahnı olacaq. Xumar xanımın o avazında. Yəni demək istəyirəm ki, Cavid nə ki mənim üçün? Bəli. Yəni Brilliant xanım, Ramal. Bəli, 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 bir çox sənətçilərlə çalışır. Ez xanımsın. Yəni gözəl aranjimanlar edir. Həm də bəstəkarı, həm də müğənnidir. Bəli, bəli. Hamımız tanıyırıq onu. Allah saxlasın. Bir sualım da var sizə. Məsələn, 75-ci illərdən danışdıq da o ritim falan. Yəni, sizin ritimlərdən ibarət bir konsertiniz olacaqmı nə vaxtsa? Yalnız yəni o ritimləri istəyir. Nanır xanım, mən bir şey deyim ki, qoy hamı burada desin ki, keçən il dünya şöhrətli King, DJ King. Bəli. Mənim toydan bir ritimlərimi götürüb, Nanı xanım, ritimlərimi götürüb, ona sintez ritim edib, təsəvvür edirsiniz. Cavad Rəzəbovun ritimlərinə DJ King öz rəsmi saytında bunu yayımlamışdı. Qeyd eləmişdi mi? Qeyd eləmişdi? Bəli, bəli, bəli. Heç bilmirdim bunu. İndi hazırlaşır ki, onun hər il dünyada konsertləri olur, başqa-başqa, yəni ölkələrdə, keçən ilə Rusiyada olur və arzu edir ki, orada yazıb və Azərbaycanda Cavad Rəzəbovla, yəni maestro mənə deyir o. Onun bir yerdə mənim ritimlərimlə, onun ritimlərinlə qarşılıqlı bir gözəl bir sintez, bir
konsert olacaq. Çox maraqlı bir layihə olar, inşallah. İnşallah. Gözləyirəm onu səbirsizliklə, inşallah. Heç bilmirdim, görürsünüzmü? Beynimdə bu yarandı və demək ki, varmış nəsə. Hörmət tamaşaçılar, biz davam edirik. İrəliyən dəqiqələrdə çox maraqlı məqamlar olacaq burada. Biraz sonra Şəbnəm Tovuzlunun da bir maraqlı açıqlaması olacaq. Amma bir sürpriz də var. Odur ki, diqqətiniz bugün bizdə olsun. Qısa fasilədən sonra davam edəcəyik. Böyük yalan içində böyüyən, dedikodulardan bezib usanan Şəbnəm Tovuzlu məşğulluğa gedən yolda itirdiklərini ilk dəfə etiraf edəcək. Birazdan. Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti, sponsor Evrolux, Termoqaz, Rizali, Flamingo Palazzo, təşkilatı dəstək Dəniz Mebil. Davam edir görməsi tamaşaçılar və elə bu alqışlarınızla Şəbnəm Tovuzlu gəlir. Salamlayıram. Sabahınız xeyir olsun deyirəm. Musiqiçilərimizi salamlayıram. Bəli.
Cavad Rəcəbov bizim əzizimiz, canımız, Arzu canım mənim. Bəli. Arzunun səsi bulaq kimi axır. İndi bu gün bu gün Arzu xanımla sizin duetlərinizi də eşidərik. Cavad mənim də qoşulacaq. Hər zaman bu geyimlərinizlə məni dəli eləyirsiniz. Gölə xanım, Gölə Vəkilova. Gölə xanım, bir gör. Qaracaqsan Gölə xanım. Mütləq, mütləq. Orada çox gözəl geyimlər var. Bilirsən özündə. Bu gün Şəbnəmlə bağlı maraqlı bir sürpriz var, amma birazdan olacaq bütün bunlar. Amma hara tələsirsən? Bir dənə mən ilk dəfə səni neçənci ildə dəvət etmişdim efirə? 2010 idi. 11. 11 idi mi? Dəqiq 11 idi. 2011-ci ildə Şəbnəm Toğlusunu mən dəvət edəndə hansı mahnı oxumuşdu? Çeylan eləmədim mahnı. Sevərlər ölməsin. Bir az ondan eşidək. Mahnı orada səsini alaq. Aha. Aha. Teymur buradadırsa, bu gözəl ansambl buradadırsa, sökəcək onu. Bəli. Sevənlər ölməz deyirdin, ölürəm. Bu sevda bitməz deyirdin, bitirəm. Sənsiz həyat dözülməzdir, gedirəm. Qayıt gülüm, qayıt daha. Təşəkkür edirik Şəbnəm. Təşəkkür edirəm. Çox sağ olun, əzizim. Bəli. Cavad müəllim, demək efirə çıxmışam, səhərin çağıdır, hər kəs oturub bizə baxır. Nainə xanım ilk dəfə çox sağ olsun, hər zamanki kimi baxmayaraq öz hörməti ilə, öz, yəni mən heç vaxt tərif vurmuram Nainə xanıma. Tərif eləyəndə kənarda tərif eləyirəm, efirlə yox. Yəni, bu xanım təqdim etdi məni gözəl şəkildə, ilk dəfə efirdə görünən bir xanım, tanımıram, hər kəs tanımır. Amma nə qədər baxılmışdı bu mahnı? Ona görə dəvət etmişdim ki, əslində. Dedik ki, mahnı gəlsin, sevənlər ölməz. Mahnı plus gəlmədi, minus gəldi. Mən anında baxdım ki, bilirəm axı minus gəlincə orada ayaq necə bir... Baxdım, tez DJ Roşka oradaydı. Tez Roşkadan mikrofonu aldı, mikrofonun effekti də yox idi. Səhər-səhər onu elə bax, bu Fadiyezdən ifa olunmuşdu. Oxudum, o zaman Nainə xanım dedi ki, mən sənin möhrümə qurdum, sən oxuyansan, hər oxuyan səhər-səhər mən oxudum. Amma biz sizlə mənə elə fikirləşmişdim əslində. Və orada Şəbnəmi Manusu Azəri qızı Günəlin şəkli ilə yayılmışdı. Günəlimizi salamlayıram, öpürəm buradan. Salam, Günəl bizim canımızdır. Bəli. O zaman canlı ifrədə qoşulduq. Həddindən artıq çox, yəni bu izlənilmişdi. Səbəbini anlaya bilmirdim ki, biz bir qızı tanımırıq. Niyə bu qədər izlənim, axtarır insan. Oradan da necə olduysa, məndə elə sürprizlər yoxdur. Yalandan səs alım, burada müğənnini fərt edim. Heç vaxt həyatda belə şey etməmişəm. Həqiqətən etməmişəm. Çünki ardardaydı. Bəli. Polis,
Oxuyanda dedim, yo, bu kompüterlə hazırlanan səsdir. Bir daha təşəkkür edirik, Şəbnəm. Xoş gəldin verişimizə. Bugün təbii ki, maraqlı məqamlar olacaq və Cavad Mərmi növbəti ifası ilə dəvət edirik oradan. Gəlsin Cavad Mərmi mahnısı. Alqışlarımız var. Cavad Mərmindən növbəti ifanı eşidirik. Sonra maraqlı bir sujetim var, onu təqdim edəcək. Nələr, danışacaq bütün bunları. Amma bugün şəxsən ilk dəfə birlikdə Arzu Qarabağlı ilə birlikdəyəm. Və istədim ki, Şəbnəmlə də belə ilk dəfə daha dolğun bir veriş hazırlayanda hətta evlərinə qədər getdim. Çox maraqlı veriş idi o, həddindən artıq. Mən ümumiyyətlə Şəbnəmlə o veriş mənim yaddaşıma heç vaxt silinməyəcək. Biz uzaqdan insanlar görəndə həqiqətən
bilmirik ki, onlarda onların öz dünyasında neler baş verib. Amma bu gün Arzu Qarabağlının həyatını biləndə yenə də fikirləşdim ki, nə qədər fərqli taleylər var, nə qədər fərqli həyat hekayəsi yaşayan faciəli deyim də bu sizin yaşadığınızı mən eşidəndə inanın ötən gün sujeti oxuyanda o səs yazma bizim otağımız var. Oxudum, oxudum, sonra birdən belə edim. Belə bir siz necə oldum? Çox pis oldum. Çox pis oldum. Mən dinan artıq. Yəni hərdən baxıram mən bu mahnını saxlayaq da zəhmət olmasa. Hərdən baxıram mən və məsələn, məndə bu fikir yaranır. Axı, çox-çox xoşbəxt və itki həyatda yaşamayan insanlar var. Allah var eləsin, Allah hər zaman sevdiklərinizi qorusun. Heç bir zaman onu vaxtsız dadmayasınız. Yəni, vaxtsız o insanda bambaşqa bir şey yaranır. Amma sizin həyat hekayəniz həqiqətən də elə Şəbnəmin özünün də, sizin də ayrı-ayrı bir filmlərin, bir romanların mövzusudur. Şəbnəm haqqında bu gün bir sujetimiz var, bir sürpriz də var. Onu axıra yaxın təqdim edəcəm. Heç də təkrar heç nə olmayacaq. Mən ümumiyyətlə təkrar nələrsə danışmağı sevmirəm. Amma sizi həyatınızı öyrənəndə dedim ilahi. Yəni insanlar nə qədər güclü Allah Taala bir insanı yaradıb. Artıq indi biləm doğsunmusuz, yəni kövrəlmisiz, amma həqiqətən yaşadığınız kiçik bir şey olmayıb. Baxaq bəkəm sujetdə sonra. Baxaq, izləyək. Müharibənin sərt üzünə tuş gələn Arzu Qarabağlının başı nələr çəkir, nələr. 10 yaşından yetim qalan qəhrəmanımızın 3 yaşlı qardaşı və 6 yaşlı bacısı ilə amansız həyatın qoynuna atılır. Ağrı, acı, kədər onun əyninə biçilir. İllər öncə Ağdamda, doğma kəndində sevimli gəlinciyi ilə oynayan zaman eşitdiyi qəfil partlayış səsi onu balaca dünyasından ayırır. Gözlərini açanda qarşılaşdığı dəhşətli mənzərə qızcığazın bütün varlığını alt-üst edir. Anasını və nənəsini al qanlar içində görən Arzunun həmin gün ömür kitabının onu da bilməyəcəyi səhifəsi yazılır. İntizar qalmışa gör birinə baxdım. Səkkiz aydan sonra ömürgün yoldaşının yoxluğuna ürəyi dözməyən Arzunun atası da bu dünya ilə vidalaşır. Beləcə qəhrəmanımız həyat yollarında tək başına addımlamağa məcbur olur. Mingəçevir şəhərində məskunlaşan Arzu orada yerləşən musiqi məktəbinə daxil olur. Muğamın sirlərini isə xanəndə Cabir Abdullayevdan öyrənir. 20 yaşında ailə qurur. Övlad sahibi olur. Şəxsi səadətini tapsa da, itirdiyi uşaqlıq xatirələri ona daim əzab verir. Ən şad günündə belə gözləri qəfir yol çəkir. Anasının əkdiyi gül çiçəklərə su vermək üçün darıxır. Uşaqlıq yaddaşı onu tez-tez atalı, analı vaxtlarına aparır. Göz yaşlarından başqa əli heç nəyə çatmayan Arzu gözlənilmədən önkürür, o an isə dünyadan xəbərsiz qızı çaşqın baxışlarla anasına baxıb, balaca əlləri ilə onun nəmli gözlərini silir. Sanki öz aləmində ovutmağa çalışır. Keçmişin dəhşətli anlarının təsirindən hələ də qurtula bilməyən Arzunun ürəyi yaman tələsir. Atasının bir vaxtlar onun üçün qurduğu yerləncək boş qalıb axı. Yəni, o zaman şən, gözəl, yəni biz tez-tez qarşılaşırıq, tez-tez əyləşirik tədbirlərdə. Amma mən sənin bu cür həyat hekayən olduğunu həqiqətən bilmirdim. Yəni, bu bizim üçün, bütün Azərbaycan üçün bir faciəli bir şeydir, tək Arzu üçün. Bir çox ailələr çıxdı. Arzu üçün böyük bir dağdır, yəni bu ömürlük unudulmamaq. Unuda bilməzsən sən bunu, amma
Çox şükür ki, bugün ayaq üstə sən səbirlisən. Allah səbir verir. İnansın, Şəbinəm, siz necə bax bu vəziyyətə düşdünüzsə, mən inanın, eşidəndə həqiqətən bu... Bir, neçə yaşınız vardı Arzu xanım? 10 yaşım vardı. Əvvəla, mən təşəkkür edirəm ki, yəni, bu cürə bunu belə hazırlamışsınız. Çox gözəl. Bilirsiniz, o hisslər nədir? Onu Allah heç kəsə yaşatmasın. Onu yaşamasan bilməzsən. Bəli. Yəni, mütləqdir ki, orada olub onu hiss eləyəsən. Bəli. Bəzən bir filmə baxırıq, bəli, hissə qapılırsan. Amma bir anlıq alırsan ki, bu filmdir də, bu bəli qədər yəni, qapılmayayım o hisslərə. İnanın ki, mənim yaşadıqlarım, mən o filmdə olanları yaşamışam. Yaşamış. Canlı yaşamışam. Yəni, o anamın o... Xarabaxana bir kənd idi. Yəni, necə oldu, mən anamla ki getdim, nənəmi gətirməyə gəldi, bomba düşdü. Həmin anda o kənddə heç kim yox idi. Aha. Ki, səsimizə belə hay versin, harayıma hay versin. Aha. Sanki... Oturub belə, oturduğumuz yerdə anam, nənəm, mən uşaq idim, 10 yaşım var idi. Biraz kənarda, 6-7 metr kənarda belə yəni, evdə yalnız nənəniz, ananız və siz idiniz mi? Bəli. Aha. Birdən sanki bir qaranlıq çöktü, dünya qaraldı. Bəli. Əlbəttə ki, mənim də elə o zaman artıq dünyam qaraldı. Orada mənim üçün, əlbəttə ki, bacım üçün, qardaşım üçün həyatın sonu idi. Dəyandı həyat. Yəni, və... Bir anlıq ayıldım ki, üzərimdə bir ağırlıq var. Aha. Mən həmişə onu, mən ona məhəttəl qalıram ki, o nə idi elə? Çünki mən həmin anda 6-7-8 metr kənardaydım. Gördüm, üzərimdə bir ağırlıq var. Mən belə gözümü açdım, indi aradan nə qədər vaxt keçibdi, 15 dəqiqə mi keçib, yarım saat mi keçib? Ayıldım ki, belə elədim, gördüm ki, anamın ağuşu altındayım. O həmin anda məni alıb ağuşuna. Axı, mən ondan kənardaydım. O necə olub mən orada olmuşam? Oldum o tərəfə dəhşətdə, mən haraylayıram, hay çəkirəm, axı kənddə də kimsə yoxdur gəlsin, ana, nənə, qana, qanın içində. Elə gedirəm, qışqırıram, gəlirəm, anamı sirkəliyirəm ki, dur da, dur. Çünki bütün özüm də al qanın içərisindəydim. Və yenə deyirəm, onu yaşamayan bilə bilməz. Bilirsiniz, müharibənin bax bu məqamlarını danışmaq lazımdır. Mən bir şey söyləyim. Bəzi şeylər var ki, mən o haqda danışmıram. Olur da bir də görürsünüz ki, yenə də özümə söz verəm ki, indi təxminən tamaşaçılar bilirlər də bu suskunluq indi mənim hal-hazırda biz Qarabağda müharibənin ən qızğın zamanında bir anası və nənəsini gözünün önündə itirən xanımdan gedirsə. 10 yaşlı qızcığazın indi danışdıqları xatirələrindən danışırıq. Bu bizim qan yaddaşımıza yazılıb və o qan yaddaşına yazılan nə şəhidlərimizi inanın. Siz bir söz fikrimi tamamlayayım mən. Bugün hamı, əgər evində firavan oturubsa, rahat oturubsa, rahat yaşayırsa, bilin ki, o şəhid övladlarını itirən anaların, o deyir sizi mənim qaranlıq oldu, həmin gündə mənim həyatım qaranlıq oldu. Heç bir ana, övladı şəhid olan ana, bəli, o dünyada cənnətini artıq qazanıb. Şəhidlərimizin məkanı onsuz da cənnətdir. Amma bugün məhz bizim belə həyatda yaşamağımızın, gözəl günləri görməyimizin səbəbkarları şəhid olublar. Yəni, neçə mərd oğullar, necə qeyrətli oğullar, torpaq uğrunda neçə-neçə oğullar şəhid olublar. Onların ruhu qarşısında baş əyirik. Analarının əllərindən öpürük, qarşısında baş əyirik və bugün qan yaddaşımıza yazılan bir faciədən birini danışırıq. Keçən dəfə Cabir Abdullayev danışdı, sonra Təyyar Bayramov buradaydı. Eyni hadisə düz onların evində də, düz evlərinin qapısının ağzında bomba partlayıb, atası dünyasını dəyişib. Siz də həmin o qurbanlardan biri olmuşsunuz. Yəni, bunlar danışmaq lazımdır. Bunlar unudulacaq bir şey əslində deyil ki. Əslində bilirsiniz, Nanə xanım, mənə çox deyirlər ki, danış. Bəzən deyirəm, yox, mən özümü, onları danışıb özümü reklam eləyəcəm.
Bəli. Yəni əslində istəmirəm çox danışım. Çox danışmaq istəmirəm ki, yəni deyirlər ki, çünki təbii ki, hamının anası özü üçün şirindir. Bir şey olur, belə bir məqamlarda bir siz nə olur? Adamın öz dərdiz gözündən az qalır düşsün ki, yəni bir şey məsələni ucuz bəli. Çünki mən onu hər gün yaşayıram. Bu elə bir mövzudur ki, Arzu xanım, siz danışın bunu. Çünki məndə görürsüz burada, baxın, bir yəni qəlpənin yeri də var. Burada var, burada var, burada var. Burdan böyük bir qəlpə çıxardıblar. Çünki bəzən deyirlər ki, bunu niyə oradan götürürmürsən. Mən deyirəm, çünki mən hər güzgəyə baxanda, hər güzgəyə baxanda o anı yaşayıram. Demirəm ki, yəni, ola bilsin, bu mütləqdir ki, mən o hissləri hər gün yaşayayım. Amma bu mənim qan yaddaşım artıq köçüb. Bu mənim canımdadır, qanıma çöküb. Arzu xanım, mən biraz emosiyalara qapılıram, başın sözünüzü kəsdim. Sadəcə olaraq hərdən elə şeylər var ki, onları danışmaq lazımdır. Həyatdır, zamandır, zaman bəli, insanda zamanla hansısa bir ağrı ağacı soyuyur, amma əsl onu durmur. Bir insan həyatına, ömrünə yazılan bu boyda bir dəhşət necə silinə bilər? Yəni, nə qədər insan gələ həyatdan, demirəm, hər gün Arzu xanım ağlamalı. Xeyr, güclü olmaq lazımdır. Allah da insanı güclü yaradır. Bəli, əlbəttə, həyatdır, bu həyatdır. Allah verir, Allah alır. Allahın yazdığı təbii ki, qismət var, bir qədər var. Amma bugün bunları biz niyə danışırıq? Siz, məsələ, o müharibənin qurbanlarından olursunuz. Kim gəldi köməyinizə? Qaranlıq bir üstünüzdə. Bax, bayaqdan onu istəyirəm, soruşum. Deyim də sizə necə oldu? Üzərinə yarım saat, 40 dəqiqə keçdi. Artıq bir xanım yaxınlaşdı, bir qadın gəldi kənddən. Çünki kənddə kimsə qalmamışdı. Yaşlı biraz qadınlar, atalar, analar qalmışdı. Bir qadın yaxınlaşdı, gəldi, haradansa bir maşın çağırdı. Artıq nənəm artıq yoxladılar, dedilər nənəm artıq dünyasını dəyişib. Amma anam haradasa dedilər yaralıdır, amma bütün alqanın içərisində. Bir maşın tapdılar və arxada anamı belə uzatdı o qadın. Kimsə yox idi, başını da qoydu mənim 10 yaşlı uşağın dizinin üstünə. Nə qədər deyirəm ki, dur da, yox da heç nə. Artıq çatan, çünki həmin vaxtı 93-cü il idi. Elə bir an idi ki, artıq müharibənin o qaynar vaxtları idi də. Yəni, belə deyim, Qarabağdan o qədər ki, yəni bizim şəhidlərimiz gəlirdi, yaralılar gəlirdi. Çünki, yəni, vaxt belə yox idi, bəlkə də, nə bilim, elə üst-üstə gətirirdilər, tökürdülər. Yəni, belə bir şeydir, ailə gətirdilər. Anamı harasa apardılar, məni də gətirdilər Ağdamın Sarıcalı kəndi var idi. Orada bir, artıq məndən mə qan gedir, axı qan itirirəm deyəm, madam bütün bədən qəlpənin içərisində. Bir balinsaya qoydular orada məni, çünki bizimkilər xəbər verənə qədər bir az məni sarıdılar, qəlpəni çıxartdılar və artıq qaranlıq düşdü, gecə düşdü. Mən o anı heç vaxt unutmaram. Əgər o xanım da ola bilər ki, baxır bizi, ola bilər onun evlatları, bu sözümü tamamlayayım, necə oldu? Mənə dedi ki, balinsada, qızım, bura atırlar güppayub, bəlkə səni aparım bizə, sən gedib bu gecə bizdə qal. Məni öz evlərinə apardı həmin gecə. Mən sözü kəsmək istəmirəm, mənə çox maraqlıdır bu məqamlar. Ona görə də yarımçı saxlamaq istəmirəm fikirlərinizi. Qısa fasilə və qısa fasilədən sonra davam edəcəyik biz, hörmət tamaşaçılar. Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti, sponsor Evrolux, Termoqaz, Rizali, Flamingo Palazzo, təşkilatı dəstək, Dəniz Mebel. Davam edir görməti tamaşaçılar və Arzu xanım, elə o mövzu orada yarımçıq qalmışdı. Gəldiniz xəstəxanada, həkim sizə söylədi ki, bəlkə bizə gedəsiniz, elə oldu deyəsən. Metsestra, hə, o... Yəni, gecə idi qaranlığı, istəmədi də mən tək qalıma balinsada, çünki dayanmadan da yaralılar gəlirdi və atırdılar ermənilər. Yəni, dedi ki, gəl aparım, bizə gedək, bizdə qal. Mən də uşaqam, deyirəm ki, nə bilim, gedim. Dedi, gəl, sən aparım bizə. Apardılar mənə evlərinə, əynimi, başımı dəyişdirdi, öz evlərindən paltar verdi mənə. Nə bilim, üzr istəyirəm, ayağımı belə suya qoydular, yudlar, təmizlər, qanımı təmizlədilər. Amma bir ümid var idi içimdə ki, ola bilsin ki, anam gələcək. Anam sağaldı da, ola bilsin o yaralıdır, onu sağaldacaqlar. Amma artıq mən səhər getdim kəndimizə, mən apardılar evə, uzatdılar, təbii ki, uzandım. Birdən gördüm ki, darvaza açıldı, mən elə yedim ki, darvazanı görürdüm. Gördüm ki, yox, ondan da həyat bitdi. Mən deyirəm ki, mən bir ömür içində, bir üç ömür yaşamışam.
3 ömür yaşamışam. 10 yaşımda artıq mənim bir ömrüm bitdi. Sizin oradan çıxmağınız da çox çətin olub. Bir o məqamı da biraz danışaq. Ondan 3 ay sonra kəndimiz alındı. 8 ay sonra atanızı itirdiniz. Bəli, 3 ay sonra kəndimiz alındı. Sonra atamı itirdik. İnanın ki, kəndimiz də alınanda, yəni onu yaşayanlar bilir ki, elə birdən dedilər ki, ermənilər artıq kəndə girir. Kəndə girir deyəndə, qonşuda bir kamaz şoförü vardı, elə kamazı belə verdi yolun ortasına. Bütün qadınları, uşaqları, hamısını yığdı kamazın içinə və inanın, arxadan artıq ermənilər atəşə tutdu. İnanın, o güllənin biri dəysəydi o maşının təkərinə, bütün o içərdə olan bir haradasa 100 qadın uşaq vardı, onu hamısını əsir götürəcəkdilər. O da Allahın bir qismətidir ki, o bir güllə dəymədi təkərə. Allah taala qoruyanla qoruyur və sizin qismətinizdə o boyda hadisədə sağ qalmaq vardı. Bugün övladınıza ananızın adını vermişsiniz. Adı nədir? Adı ilə böyüsün. Ruzigar. Ruzigar. Ruzigarımdır, bəli. Nə gözəl adı var. Ruzigar. Ruzigar. İstərdim bir gözəl bütün analara həsr edək bu mahnını. Xüsusən də... Analara can sağlığı versin. Mən harada bir ana görürəm, yəni haradasa gedirəm, otururam, görürəm bir ana var. Elə sanki öz anam hiss edirəm onu. Allah bütün anaları qorusun. Amin, amin. Anaların qədrini bilək. Bəli. Üzünü yadıma sala bilmirəm, qisas qiyamətə ala bilmirəm. Mən daha anasız qala bilmirəm, yoluna səfərə qanımdan indi gözümdən canlanan göz yanmayır. Gözümdən canlanan göz yanmayır. Can bana söyleyen söz yanmayır.
miskilim doyuyor, iz yağlayır hər keçən dəqiqəmdən, anımdan indi torpa, bu qayət o yol anamdan indi. Yetimli necədi bildim dadını, gördüm yarını. Yetimli necədi bildim dadını, gördüm o göyünü, gördüm yadını. Kızıma vermişəm əziz adını, gözümdən qoymuram ay şəbnəm, uzağa indi torpa, torpa, bu qayət o anamdan indi. Arzu diləyimdir bahar çiçək, kəş arzu diləy olaydım ana, ürəyim döyünür zeyhuranda, kəş dər birəy olaydım ana. Ana qurban olundur məzarından, al qoyununa bir cəmənə layla de. Anasızlar, qan ağlar anasızlar, analılar hardan bilir nə çəkir anasızlar. Çağda bülbül bana çağda, yaz mənlər açanda bülbül bana çağda, oxuyanda mənim xatırıma yar sal məni, oxuyanda mənim xatırıma yar sal məni.
Çox təşəkkür edirik sizə. Hörmətli tamaşaçılar, bugün Şəbnəm Tovuzlunun həyatında özəl bir gün yaşanır. O özəl gün nədən ibarətdir? Çox özəl bir gündür, qısa fasilədən sonra biləcəyik. Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti, sponsor Evrolux, Termoqaz, Rizali, Flamingo Palazzo, təşkilatı dəstək Dəniz Mebel. Devam edirik yerine tamaşaçılar. Qısaca sponsorlarımızdan danışmaq istəyirəm. Amma bir məlumatım var. Burada reklam fasiləsini dəfələrlə soruşdum Cavad müəllim. Onlar danışaq bu haqda dedi, icazə verirəm sənə danış. Neçə il bundan öncə Cavad müəllimə suiqəst olunub və maşınının, arabasının aşağısına bomba qoyulub. Yəni sözün əsr mənasında bomba. İnanın, belə şeylərin olacaq, olub neçə il özü bundan öncə bu haqda danışacaq. Qısa, mən sponsora danışım. Xüsusi sponsorumuz Ekoman Təmizlik Şirkəti. Alqışlayaq. Ulduz 99-66 nömrəsinə müraciət edin və Ekomandan təmizlik sifariş edin. Məhz Ekomanın peşəkar işçiləri sizə evinizə gəlir və Ekoman şirkəti qədər peşəkar heç kim ola bilməz. Bunu bilin. Çünki Ekoman peşəkar təmizlik şirkəti ən son texnologiya əsasən çox bahalı təmizlik yavadanlıqları və aparatları ilə evinizi təmizləyirlər. Ekoman peşəkar təmizliyi Avropa standartlarına cavab verən və insan orqanizmi üçün heç bir zərəri olmayan anti-allergik təmizləyici vasitələrdən istifadə edir. Və cibinizə müvafiq qiymətdə, yəni zamanınızı ev təmizləməyə sərf etməyin. Ulduz 99-66 nömrəsini yazın telefonunuza və istifadə edin. Növbəti sponsorumuz isə məişət avadanlıqları üzrə Evrolux liderdir, bilirsiniz bunu. 20 ildən artıqdır ki, ölkəmizdə fəaliyyət göstərən Evrolux şirkəti klasik və Alman istehsalı ənənələrini uğurla davam etdirir və ümumiyyətlə şirkət Bakıda və regionlarda hər növ məişət texnikasını təqdim edir. LED televizor, kondisioner, paltaryuyan, qabıyan, soyuducu, mikrodalğalı soba, tostsoran, ət çəkən, blender, mikser, ütü, yəni bir sözlə evinizə ehtiyacınız olan hər cür məişət texnikası Evrolux mağazalarından əldə edə bilərsiniz. Keyfiyyətdə lider olan termoqaz kombilərindən danışmaq istəyirəm. Termoqaz. Termoqaz kombiləri mən deyərdim ki, artıq havalar soyuyub, mütləq alın və banka getmədən arayışsız, artıq ilkin ödənişsiz belə 24 aydək. Çox sərfəli kreditlə əldə edə bilərsiniz. Kredit və zəmanətli şəhər və rayonlarda keçərlidir. Termoqaz kombilərini əldə etmək istəyənlər yazın 050-999-0203 əlaqə nömrəsidir. Yenilənmiş Flamingo Palazzo. Yenilənmiş Flamingo Palazzo'da isə Flamingo Palazzo yenilənib, amma yeganə məkandır ki, xına mərasimi sizə hədiyə olaraq təqdim edir. 5-50 nəfərlik böyük, 150 nəfərlik kiçik zal, 50 nəfərlik xına və banket zalı ilə yolunuzu gözləyir və əgər toyunuzu orada edərsinizsə, sizə məhz Flamingo Palazzo'da xına hədiyədir. 070-312-21-22. Ayaqqabı dünyası Rizali. Rizali ayaqqabı brendi illər deyir ki, dünya bazarında satışlar həyata keçirir. Ən çox ölkədə satış mərkəzi olan Rizali İtali texnologiyası ilə hazırlanan modelləri Türk məhsulu olaraq İstanbul fabrikindən Azərbaycana gətirir və Rizali həmçinin İtaliya dərisi və atlığı olan orijinal ayaqqabıların satış mərkəzidir. Və nömrələri sizə söyləmək istəyirəm 050 və 055 ilə 577-17-07 Binə Ticaret Mərkəzində yerləşir. Və Dəniz Mebel, ən gözəl mebellər Dəniz Mebeldədir. Babe prospektinə getsəz, oradakı o 4 mərtəbəli binada İtaliya və Türk dizaynerlərinin hazırladığı ən möhtəşəm və gözəl mebelləri görə bilərsiniz. Və Dəniz Mebeldə ümumiyyətlə çox zövqlü insanlar çalışırlar və Dəniz Mebelə müraciət edin. Əminəm ki, seçiminiz yalnız və yalnız oradan olacaq, çünki hər cür zövqlü mebel var. Dəniz Mebel. Geyim isə, əzizim, çox sevdiyim. Mən artıq uzun zamandır ki, həm naneli verilişində, həm də burada Gülə Vəkilova imzası. 17 ildən artıqdır ki, həm gəlinlikləri ilə, həm ziyafət geyimləri ilə seçilən, sevilən, gözəl, zövqlü bir xanım və böyük peşəkar komanda. Bu gün təşəkkürümü bildirəm. Çox sağ olun. Arzu xanım, dəvət edirik sizi bura. Alqışlayırıq və Arzu Qarabağlıdan növbəti ifanı işidirik.
söhbət gəzir Leyli olmuşam sizi bura. Hə, alqışlar Cavad müəllimi. Reytan alqışlayırıq. Cavad müəllimi mahnısın oradan. Artıq gəlsin. Gözəl bir mahnı. O bomba məsələsini bir tək danışaq. Thank you.
Teşekkürler. İyi yaşayın. Maşallah. Hamısı Cahat Məlim'de var. Cahat Məlim. Neçə il bundan öncə, neçənci ildə olmuşdu bu hadisə? Mən sizə biraz öncə söylədiyim. 1992-ci il. 92-ci il. Arabanızın altına bomba qoyulmuşdu. Yox, elə deməzdim. Onu da bilirsən, 92-ci ildə biraz... Qarışıqlıqlar var idi, bəli. O dövrər idi. Bəli. Mən məhərdən kesirdim. Aha. Gördüm ki, bir nəfər dayanıb yolun qırağında. Akkası onun əlində bombadır. Aha. Qumbaradır, amma bilmir nədir. Aaa. Elə mən də keçirəm oradan. Necə indi bilmir? Belə də hədir. Bilmir ki, qumaradır. Əlində oynadırmış. Aha. Belə. Elə mən gəldim elə maşınla onun yanına keçəndə. O görüb ki, bir şey açıldı bu. Aaa. Atdı onu. Hasardan, yəni o tərəfə. Ağaca dəydi, qayıtdı, düşdü maşının dalına. Təsəvvür edin. Elə onda idi ki, elə bir dünya partladı. Aa. Mən də maşın içində. Siz maşın içindəsiniz? İçində sürürəm. Neçə önə? Təsəvvür edin, dörd təkər dördədə oturdu. Bütün şişələr sındı. Sidini darmadağın. Oturacaq. Oturacaq. Benzin, bakı deşilir. Bəli, benzin axı. Bəli. Amma içindən mən sağ-salama çıxdım. Allahın möcüzəsi. Bu haqda danışacağıq. İndi qısa fasiləyə keçək. Qısa fasilədən sonra mövzunun davamını eşidək. Nələr yaşamısınız siz? Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti. Sponsor Evrolux, Termoqaz, Rizali, Flamingo Palazzo. Təşkilatı dəstək Dəniz Mebel. Bəli, davam edirik və... Mərhəbələ, qoydum ki... Əlbəttə bu qərəzi döyürdü. Bəli. Yəni o təsadüfən tapmışdan oradan. O gördü ki, açıldı. Bəli. Atdı hasardan. O yenə ağaca dəydi, düşdü maşının yanına. Siz sağ qaldınız orada. Bu möcüzədə, bu neçə ola bilər? Möcüzədir, möcüzə. Cəmaat gəldi mənim maşının içindən. Dəqiq qumbara idi o. Döbbar. Maşının dəmiri deşik-deşik oldu. Təsəvvür edin. Mənə bir qəlpə dəymədi. Deməli, Allah məni istəyir. Bir şey dediyim ki, deməli... Sabahda 65 yaşınız tamam olur. Təbrik edirik, Cavad Məlim. 65-ini. Həmən 22-si, hörmətli başımız, Talim Məlim Qaraşov, mənim yubileyimi keçirəndə, mən Lənkəran mahnısının yeni klipinin təqdimatı da orada inşallah olacaq. Orada boş yerə demirəm ki, nanədir, reyhandı, güldü Lənkəran, qoyunu qucaq-qucaq, güldü Lənkəran, rastı. Çahargahdı, şurdur Lənkəran. Nanə ilə başlayırdı, bilirsin, ona görə. Nanə, təşəkkür edirəm. Mən sizə təşəkkür edəcəm. Alqışa cavab verdim. Bütün rəhbərliyə. Çox sağ olun. Bax, qarşıdan gələn yeni ilimizin və dünya Azərbaycanlıların həmrəli günü münasibətə bütün Azərbaycan xalqımızı... Təşəkkür edirik. Çox sağ ol, Cavad Məlim. Mən istəyədim ki, sizə sponsorada qısaca məlumat verim və Şəbnəmə demişəm, bu oyunu özəl gündür, danışacaq bu haqda. Ulduz 99-66 bizim xüsusi sponsorun nömrəsidir. Ekoman Peşəkar Təmizlik Şirkəti, OPS aktivləri və sənayi obyektlərinin həm üçün çıxarıla bilməyən halça və karvalitlərinin yerindəcə yığılmasını, eləcə də evinizin təmirdən sonra təmizləməsinin peşəkar işçilər tərəfindən xüsusi avadanlıqlarla inana bilməyəcəyiniz münasib qiymətlərlə həyata keçirir. Ekomana müraciət edən hər kəs üzvülük Diamond kart əldə edir və sizin ümumiyyətlə bütün xərclədiyiniz pulların 10%-i ora qayıdır, gələcəkdə istifadə edirsiniz. Ekoman, alqışlayırıq. Evroluxun paltar yuvanı haqqında danışmaq istəyirəm. Texnoloji yenilikləri ilə sizləri daim sevindirək Evroluxdan yepyeni Neo Inverter paltar yuvanı sizin ixtiyarınıza verilir. Ağlı və səmərəli yuma proqramları ilə tanış olan sakit iş rejimi, ergonomik dizayn, display, enerji və suya qənaət müxtəlif tutumda və fərqli rənglərdə hər zövqə və büdcəyə uyğun Evroluxdan ümumiyyətlə təqdim olunur. Odur ki, alın bu paltar yuvanlarından alqışlayırıq. Rizali ayaqqabı dünyasında isə mən bir məsələyə toxunmaq istəyirəm. Bəy və gəlinlər ayaqqabı axtarırsınızsa Rizaliyə müraciət edin. Odur ki, toyda azlaşan bəy və gəlinlərdə müxtəlif çeşitlərdir, yəni oradakı ayaqqabılar. Bilə ticarət mərkəzində yerləşir, birinci sıranın qarşısında kişilər üçün, ikinci sırada isə qadınlar üçündür. Bilə ticarət mərkəzi 050-055-577-17-07. Hə,
Havalar soyuyub, termoqaz kombilərindən alın istilik sisteminin quraşdırılması ilə birlikdə indi banka getmədən arayışsız, ilkin ödənişsiz 24 aya dək. Çox səfəri kreditlə əldə edə bilərsiniz. Kredit və zəmanət bütün şəhər və rayonlarda keçərlidir. 050-999-0203. Yenilənmiş Flamingo Palaza. Yalnız Flamingo Palazanın yenilənmiş zalında toy edənlər xına hədiyədir. Alqışlayaq buna görə. Mən üçün ki, bu çox gözəl bir aksiyadır. Geniş 550 nəfəri böyük zalı, 150 nəfəri kiçik zalı, 50 nəfəri xına zalı ilə yolunuzu gözün. Flamingo artıq dəyişib, girsəz tanımayacaqsınız. Həddindən artıq gözəlləşib. 073-312-21-22. Və Dəniz Mebil salonu Babiyyə Prospektində yerləşir. Dəniz Mebilə müraciət edin. Dəniz Mebildə ümumiyyətlə ən gözəl mebillər var və İtalyan türk dizaynerlərinin hazırladığı möhtəşəm mebillər. Hər mərtəbəsində ayrı gözəllik. Yeni mənzilə köçürsüz, cehiz axtarırsınız. Dənizə getsəniz, əminəm ki, seçiminiz elə oradan olacaq. 050-686-46-56. Axçəyimə təşəkkürümü bildirəm bu gözəlliyə görə. Gəlin Axçəyimi ürəkdən alqışlayaq. Çox sağ olun. Axçəyimin Axçəyimdir. Və gəldik çatdıq Şəbnəm Tovuzlu'nun özəl gününə. Mən istərdim ki, bir sujetimizi izləyək. Sujetə baxaq. Sujetə baxaq. Sənət meydanına atılan gündən söz-söhbət qəhrəmanına çevrilən Şəbnəm Tovuzluya məşhurluq asan başa gəlmir. Uşaqlıqdan taliyi tərs gətirən Şəbnəm həyatında xeyli məyusluq yaşayır. İllərlə böyük yalan içində böyüyür. Atasının özünü isə 17 yaşındaykən görüb pərişan olur. Duyğuları qarışır. Tərəddüdlər yaxasından möhkəmcə yapışıb rahat nəfəs almağa imkan vermir. Ailə həyatı qurur, düşünür ki, xoşbəxt qadın həyatı yaşayacaq. Fəqət yenə xəyalları darmadağın olur. Təsəllini sənətində arayan müğənni onu qara-baqara izləyən narahatlıq hissindən azad ola bilmir ki, bilmir. Növbəti dəfə özünə isti yuva quran Şəbnəmin həyatı gündəm mövzusuna çevrilir. Haqlı-haqsız danışılanlar onu haldan salır. Günlərin birində o dözməyib, göz yaşları içində haray çəkir. Yaxamdan əl çəkin deyə haykırır. Əl çəksinlər də məndən, əl çəksinlər, əl çəksinlər. Mənim haqqımda yazın, mənə yazın. Mənim ailəmə, mənim şəxsiyyətimə qarışmayın. Əl çəkin məndən. Nə istəyirsiniz məndən, nə istəyirsiniz? Qoyun həyatımı yaşayın, qoyun xoşbəxtçiliyimin dalınca düşün. Qoyun evlatlarımı böyüdüm, əl çəkin də məndən. Özü barədə söz söhbət. Dedikodu eşitməkdən yorulan sənətçi mənfi emosiyalardan qurtulub, dinç sənət və ailə həyatını yaşamaq arzusundadır. Bu gün isə Şəbnəmin doğum günüdür. Görəsən, bu ağır həyat yükünü yaşayan gözəl sənətçi məhz bu doğum günündə özünə nələr arzuluyor? Təbrik edirik sizi. Bəli. Mən sənə bir qadın xoşbəxtliyi arzu edirəm, bir xanım xoşbəxtliyi arzu edirəm. Amma sual verdik. Şəbnəm xanım, siz özünə nə arzulayırsınız bu doğum günü? Nəni xanım, mən əvvəla sizə təşəkkür edirəm. Sən mənim canımsan. Çox sağ ol. Çünki qəlbin təmizdir. Çox sağ ol. Siman kimi qəlbin də təmizdir, gözəldir. Çox sağ ol. Bunu sizə heç kim deməyib bunu yaradın. Mən bilirəm ki, bu sənin öz qəlbindən gəlib bu sujet. Çox sağ ol deyirəm. Mən hər zaman bir şey düşünmüşəm. Sənətimiz ola bilər. Hər kəs insanlar önündə ola bilərik, sevilə bilərik, bizi sevərlər. Amma qadın... Qadın kimi sevilirsə, o qadın hər zaman xoşbəxtdir. Amma siz xoşbəxtsiniz. Mən bugün bəli, çox xoşbəxtdəm. Çox xoşbəxtdəm. Son 5 ildə məni əzdilərdə, yox əzdilər deməzdim, məni əsəbdə yaşatdılar, çox üstümə gəldilər. Normaldır, necə normaldır, bəlkə də maraqlıyam deyə, onlar üçün maraqlıydım deyə bunları yaşatdılar mənə. Amma dözdüm, boş verdim. O ifanda o zaman ifa etdim, boş ver getsin, hər şey gözəldir. Mən sizi təbrik edirəm. Şükür bu günə, şükür bu günə. Xoşbəxt olasın, Cavad müəllim də təbriklərlə eşidək. 10 saniyə, 10 saniyə. Buyurun, buyurun. 10 saniyə. Mübarək olsun. Şəbnəm xanım, sənin doğum günün mübarək olsun. Hamı desin, nana xanım, mübarək olsun. Təşəkkür edirəm, xoşbəxt olasın. Çox sağ olun, Cavad müəllim, qonağımız oldu. Şəbnəm, öpürəm
edirəm səni əzizim. Təbrik edirəm və Arzu Qarabağlı, gəlin alqışı bu gözəl möhtəşəm ansambli. Gözəl ansambli bugün qonağımız oldu. Arzu Qarabağlı, Şəbnəm Tovuzlu və Cavad Əcəbov. Dəvət edirik sizi bura və Şəbnəm öz doğum günündə gözəl bir mahnısı ilə bitirərək yekunlaşdırırıq. Daha təbrik edirəm. Və əlbəttə ki, gözəl musiqiçilərimizə çox sağ ol deyirəm. Teymur başda olmaqla, Elvin başda olmaqla hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz sizinlə sağollaşırıq Şəbnəmin ifası ilə təbii ki. Sağ olun, salamat qalın. Sessiz köşelerde indi necə sən mənsiz yerim görünür.